Salam əziz dostlar, sizdən yenə Tahir Ustadır. Növbəti kamyonimizi sizə təqdim etmək istəyirəm. Buyurun baxın. Kamyonimiz burada davamlı kərpiçlə tikilibdir. Həm qazından, həm odundan istifadə olunur. İçində sertifikası, altında küllüyü. Keçək bir yana. Bu yanında müştərinin zövqünə uyğun bir dizayn vermişik. Əlüzyanı, şkafı. Şkaf da belə bir şkafdır, baxımdan üçün dizayndır. Bu yana qazı tapmışıq. Qazın altı mərmərləndir. Yenə həmin proyekt buradadır. Bugün baxın. Həm şəkil kimi zastonkası öz yerində, hava çəkimi. Sizinlə Tahir Ustaydı. Gələn çəkilişlərə qədər əlaqə nömrələri orada olacaq. İnşallah görüşək. Sağ olun.